Azərbaycanı tanıyaq və tanıdaq demək üçün yenidən birlikdəyik. İtalyan sevirəm, xüsusilə klassikləri. Vaxt tapdıqca da Alman futbolunu izləyirəm. Bavariya klubunun azarkeşi. Klassikləri sevirsiniz. Hansı klassikləri sevirsiniz? Hansılarını oxuyursunuz? Fyodor Dostoyevski, Lev Tolstoy, Anton Çexov, Viktor Hugo, İngilis ədəbiyyatının Drayzi. 2001-ci ildə Qəbələ rayonu Bunut kəndində olmuşam. 2007-ci ildə Qəbələ rayonu Bunut kənd tam orta məktəbinin birincisinə daxil olmuşam. Hal-hazırda isə bu məktəbi bitirmişəm. İmtihanı yəqin vermişsin birinci imtihanı. Və? 616 bal. 616 bal. Heç pis göstərici deyil. Maliyyatçı olmaq istəyir. Maliyyatçı, yəni ikinci qrup hazırda. Bəli. İmtihanımız olub da, neçə bal edirsiniz? 685. 685. Futbolla maraqlanıram, Qalatasaray azarkeşiyəm. Ali təhsil ocağına qəbul olunmaq fikriniz yoxdur. Var. Və niyə danışmırsınız onlardan? İkinci ixtisas qrupunda ilk qəbul imtihanında iştirak etdim. 600 bal topladım. İkinci ixtisas qrupu üzrə hazırlaşıram. Birinci qəbul imtihanında da 685 bal toplamışam. Maliyyə fakültəsini də seçmək istəyirəm. Yarışmamızın hər buraxılışı göstərir ki, gənclərimiz Azərbaycanı tanımaq üçün səy göstərir. Oxuyur, öyrənirlər. Əziz gənclər, həmişə belə davam edin. Çünki məqsədimiz Azərbaycanı tanımaq və tanıtmaqdır.